Ferit Hüseyin. Birinci yer. Birinci yer Ferit Hüseyin. Tebrik ederim. Tebrik ederim sizi. Erhan'la sonra bir şey söyleyeceğim. Bütün galibler. Siz gitmeyin Erhan'la sonra bir şey. Salam əziz dostlar. Mənim bugün burada deməli qalib olan şeirim Təşbihə Ağa adlanır. Mən bu şeiri təxminən 3 ay müddətində yazmışam. Niyə görə Təşbihə Ağıdır bunun adı? Təşbihin ədəbiyyatda 9 növü var və mənim şeirim də 9 hissiyə bölünür. Və təşbihlə bağlı ədəbiyyatşünaslıqda belə bir şey var ki, təşbihdə əgər fikir tamamlanırsa o təşbih sayılmır, təşbihdə fikir açıq qalmalıdır. Yəni nəyəsə nəyəsə bənzədilib bitməlidir. Nəyəsə nəyəsə bitilib sonra fikir tamamlanırsa artıq o təşbih sayılmır. Mən təşbihin bu şeirdə 9 hissəyə bölünən şeirdə bütün növlərindən istifadə edib və bütün deməli fikirləri də tamamlamışam. Yəni həm təşbihin bütün 9 növü var orada, həm də təşbihin 9-u da orada ölüb. Ona görə də Təşbihə Ağa adlanırdı bu silsilə. Münsiflər heyətinə təşəkkür edirəm. Müsabiqələrlə bağlı bir fikir oxumuşdum ki, müsabiqələr 20-ci əsrin ilk illərinə qədər dünyada heç bir müsabiqə olmayıb. Yalnız 20-ci əsrin əvvəlindən başlayaraq kapitalist münasibətlərinin bir nəticəsi kimi dünyada müsabiqələr olub. Ona qədər kimsə sadəcə kimsə şeirindən xoşu gəlmiş, son çağırıb pul verilmiş ya qızıl göndərilmiş və s. 20-ci əsrdə bu başlayandan sonra müsabiqələrin yaranmasının 3 səbəbi olub. Birinci səbəbi olub ki, nəşriyyatlar kitablarını yaxşı satsınlar. Məsələn, bir adama mükafat verirdilər, sonra da qeyd edirdilər ki, bu mükafatı alıb ona görə. İkinci əsas səbəb o idi ki, ədəbiyyatı da digər sahələr kimi kapitalist münasibətlərinin içərisində bir cıdır meydanına çevirmək istəyirdilər. Fikirləşirdilər ki, birinə yaxşı, birini digərindən seçməklə ədəbiyyat deməli yarış meydanına çevrilsin. Və nəhayət üçüncü səbəb də deməli insanların səbirsizliyi ilə bağlı idi. Çünki ədəbiyyatın bilirsiniz mahiyyətində belə bir şey var ki, ədəbiyyat zamana buraxmağı sevir və kapitalizm də zamana buraxmağı sevmir heç nəyi. Ədəbiyyat deyir ki, hər şeyin öz zaman qiymətini verəcək. Kapitalizm deyir ki, indi məhz qiymətini vermək, yaxşını, pisi indi seçib təqdim eləmək lazımdır. Yəni, belə deyim, kapitalizmin səbirsizliyindən mükafatlar yaranıb. APA Holdingə, münsiblərə və şeirimi dəstəkləyən hər kəsə mənlə bağlı səbirsizliyinə görə təşəkkür edirəm. Sağ olun.